Akşamınız hayır olsun. 2014. ilde onlar boşandılar. 2014. ilde boşandıktan sonra uşaqları öz aralarında bölüşdülər. Bir müddət atada, bir müddət anada qalacaq deyə. 2015. ildə atanın yanından uşağı götürüb aparan ana bir həftədən sonra uşaq dünyasını dəyişir. Uşaq dünyasını dəyişəndən 2015. ildən 2016. ilin iyun ayına qədər atadan aliment tələb edir ölmüş uşağa görə. Bugün valideynlər studiyamızda olacaq və nə üçün ana bir il ərzində ölmüş övladına görə gizlədir bunu və atasından hər ay uşağa görə aliment istəyir. Doğrudan da dəhşətli bir faktdır. Bir neçə saniyədən sonra ana studiyamızda olacaq, nənələr studiyamızda olacaq və ətraflı bu haqda müzakirə eləyəcək. Və çox qəribəsi də odur ki, uşağın nəşinin harda dəfn olunduğu, harda olduğu hələ də bəlli deyil. Gizlədilir və göstərilmir. Niyə, səbəb nədir? Və çox qaranlıq məqamlar var. Bir neçə dəqiqədən sonra nənələr studiyamızda ətraflı bu haqda danışacaqdır. Bizimlə sən efirdədir. Uzaq ölkədən bir xəbər aldıq. Bu, itkin düşmüş bir insanla bağlıdır. Eşitdiklərimizə inana bilmədik. Bu xəbəri onu axtaran doğmaları necə qarşılayacaq? Hal-hazırda mən studiyamızın ekspertlərini təqdim etmək istəyirəm, əziz tamaşaçılar. Azərbaycan Milli Elmlər Akademiyasının Fəlsəfə İnstitutunun Sosiologiya və Sosial Psixologiya Şöbəsinin müdürü, Fəlsəfə İlmləri doktor, əməkdar elm xadimi Rəfiqə Əzimova bizimlədir. Respublikanın əməkdar artisti Kübra Əliyeva bizimlədir. Respublikanın əməkdar artisti Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrının aktyoru Vahid Əliyev bizimlədir. Müğənni Manaf Ağayev bizimlədir. Hüquqşünas Tağı Hüseynov bizimlədir və Logos Psixoloji və Nitin İnkişafı Mərkəzinin psixologu Ceyran Həsənli bizimlədir. Mən nənələri studiyamıza dəvət eləmək istəyirəm. Və Maral Muxtarova, Bahar İmanova və Maral Muxtarovanı studiyamıza dəvət edəyim. Çox xahiş edirəm, vaxt itirməyin, dəvət edin, gəlsinlər. Xoş gəldiniz. Xoş gəldiniz, ana. Buyurun, əyləşin, zəhmət olmasa, gəlin. İdmançı olmuşam, güləşçi olmuşam, yəni sağlam həyat keçirmişəm. Yoldaşım rəhmətə gedəndən sonra vəziyyətim ağırlaşdı. Yavaş-yavaş, yataq xəstəsi oldum mən. Elə bura yatmaq üçün gələm. Daha burada 24-25 saat yox. Bu arada onu söyləyim ki, Göygölə getdik və Göygöldən bir nəticələrimiz var. Birazdan onu sizə təqdim eləyəcəyik. Daha sonra elan vermişdik biz serebral iflicilə bağlı ilk bizə zəng edən və biz onu təbii ki, Logosa yönləndirəcəyik və gözlüklə bağlı bizə müraciət eləyənlər vardı. Onları da Xəlil həkimi yanına yönləndirəcəyik və bir neçə dəqiqədən sonra bunların hamısını görəcəksiniz. Və bugün studiyamda bir itkinlə bağlı xəbərim olacaq. Böyük bir araşdırma apardıq. Araşdırmanın nəticəsində uzun illərdir hələ mən bizim fəaliyyətimizin tarixində bu qədər uzun çəkən bir itkinin nəticəsini əldə etməmişdim. Bunu bugün burada təqdim eləyəcəyik ki, söhbət kimdən gedir və hansı cavabı verəcəyimizi bir neçə dəqiqədən sonra tam yekunlaşdıraq biz təqdim eləyəcəyik. Anam, xoş gəlmişsiniz. Mikrofonu götürün zəhmət olmasa. Siz İlqarın anasısınız. Oğlunuz nə zaman evləndi, nə zaman ailə həyatı qurdu? Bir balaca, qısaca bu tarixçəni bizə danışa bilərsiniz? Onlar yadımdan çıxıb, ancaq... 2014-cü ildə? 2014-cü ildə evləndi. Aha. İstəyirsiniz, biraz xala danışsın, siz biraz narahatsınız, görürəm ki. Olarmı, bacınız danışsın? Buyurun, xanım, mikrofon var sizə.
İlgar 2010-cu ildə evləndi. 11-ci ildə bir qızları oldu. Aha. Gülay adında. 2011-ci ildə? 11-ci ildə, amma tarixləri dəqiq deyə bilməyəcəm, çünki orada da qeyd olunubdur. 14-cü ildə müəyyən səbəblərə görə ailədə boşandı. Ya ondan sonra məhkəmə qərarı ilə uşaq az yaşlı olduğuna anasına verildi. Arada elə bil ki, arada gəlirdi, atasının da yanında qaldı bir müddət. 2014-cü ildə rəsmi boşanma oldu. Boşanmadan sonra, ümumiyyətlə, uşaq kimdə qalırdı daha qız, çox? Qız, Yasəmən bir müddət harada qaldı, indi deyə bilmərəm. Valla, indi kirada qalırdı harada şəhərdə. Yasəmən dediyimiz xanım uşağın anasıdır. Hə, anası. Hı-hı. Gətirib atasına verdi. Bir ay nə qaldı? Bir ay, iki ay qaldı atasında. Atası da düzəltdi bağçaya. Aha. Bağçada qaldı iki ay. O bir ay müddətində anası gəlirdi uşağın yanına, yoxsa yox? Hə. Gəlmirdi. Aha. Bir müddət, bir vaxt gəldi ki, polisindən gəlib uşağı bağçadan götürüb gəldi qapıya, İlqargilin qapısına. Oradan elə bil ki, polisin vasitəsi ilə uşağı İlqardan alıb, zorla da olsa verildi. Hal-hazırda monitorumuzda bu balaca vaxtsız dünyasını dəyişmiş körpənin özü çox ay parçası kimi bir uşaq ekranlarımızda görürük, şəkillərini görürük. Adı Gülaydır. Bəli. Hə, apardıqdan sonra İlqarla evladının görüşü son o olubdu. Sonra mütəmadi olaraq İlqar öz alimentini ödəyib. Uşağınla, amma Yasəmənlə hərdən əlaqə saxlayıb, danışırdı da filan. Uşağını göstərmədiyini söyləyib. Əslində, səsini heç olmasa eşidim ki, mən aliment ödəyirəm, səsini eşidim. Səsini də eşitmirdi. Bu, 2015-ci ildən uşağı gəlib polis əməkdaşları ilə sizin yanınızdan götürüb apardıqdan sonra. Niyə qapınıza polisdən gəlmişdilər ki, uşağı aparmağı, siz də qaytarmırdınız uşağı? Yox, uşaq onsuz da onunudur. Amma nənəsi deyirdi ki, qoy Yasəmən, sən hara gerirsən, get. Uşaq qalsın məndə, qız uşağıdır. Biz, haç sən istəyirsən, gəl, gör, istədiyi al, apar, oynat, nə inirsən. Amma uşaq bizdə qalsın da, qız uşağıdır, çölə düşməsin. Niyə uşağı qaytarmaq istəmirdiniz ki? Körpə uşaqdır, baxa bilməz. Mikrofona zəhmət olmasa? Baxırdım ki, saxlaya bilməyəcək, biraz əsəbi idi. Ona görə dedim ki, qız uşağı, oğlan olsa verirəm gedir. Qoy qalsın bizdə. Mən də əsəbimin həm xəstələndim, həm şəkər. Həm şəkər, belə böyrə xəstəsi, hansı məni tutdu, mən ölürdüm, təzdən. Polislə gəldi, bağçadan mı apardı uşağı, yoxsa? Yox, bağçadan çıxardı, evə gətirəndə, həyətdə polislə bərabər gəldi, uşağı da İlqardan götürdülər, getdilər. Aha. Polisin vasitəsi ilə uşaq alındı İlqardan, götürdülər. Son görüş oldu. Aha. Sonra da ki, sonra siz 2016-cı ilin qədər, iyun ayının 6-sına qədər aliment ödədiniz. Hə. Bu kağızlarınız var mı sizin? Elə biz, Ay bay ödəmişsiniz aliment. Nə qədər aliment ödəyirdiniz? 103 manat aliment ödəyirdim. Hər ay 103 manat aliment ödəyirdiniz. Sadəcə arada icraçı dedi ki, İlqar uşağını gedib tələb eləyir də, uşağımı görmürəm, aliment ödəyirəm. O dedi, saxla günah, haradasa Yasəmən çıxacaq yüzə. Elə belə də oldu, 9 ay dayandırıldı aliment. Sonra elə bil ki, qız üzə çıxdı, aliment tələb eləmədi. Aydındır və sonra belə bir kağız gəlir. Sonra, baxın, ayın 13-ü. Belə bir kağız gəlir. Azərbaycan Respublikası Səhiyyə Nazirliyi ölüm haqqında tibbi şəhadətnamə. Bu tibbi şəhadətnamə İmanova Gülay İlqar qızı üçün verilir. Azərbaycan 25-i 10-cu ay 2011-ci ildə doğulmuş, 8-i 5-ci ay 2015-ci ildə dünyasını dəyişmiş. Yəni bu may ayının 8-sində. Sizdən neçə gün sonra olub bu? Mikrofona zəhmət olmasa. Bizdən ayrıldığı 15-i, tarixi bəlkə də mən aşağı yuxarıya 15-17-si. Aprel ayının 15-17-si arasında. Hardasa o tarixlərdə gedir. Onun ağızda şifa dediyinə görə bir həftə sonra ölür uşaq, amma sənəd göstərir ki, bu tarixdə öldüyünü. Hə, bu tarixdə öldüyünü göstərir. Aha. Və 2015-ci il may ayının 8-sində uşağın ölüm tarixi göstərilib burada. Bu bir sənəddir, peçatdır, yəni möhürlü, imza. Ölüm səbəbi İndi burada yazılıb ki, baş beyin nefroz travması və bədən xəsarətləri yazılıbdır. Və çox maraqlısı da budur ki, bu uşağın hal-hazırda harada dəfn olunduğunu sizə deyirlərmi? Hardadır bastırılıb uşaq? Qızın padruqası gətirdi bu kağızı ayın 13-ü bizə verəndə. Çox belə məmalı danışdı ki, Yasəmən bu vəziyyətdədir, pis vəziyyətdədir, nədir? Ta olan olub, keçən keçib, uşaq da ölüb, bunu bıraxın. Ta sizdən gedən gedib də şikayətçi olmayın. Yasəmən də deyir, əgər şikayətçi olsanız, mən özümü öldürürəm. Tutulmayı istəmərəm, amma özümü öldürərəm də belə. İndi danışdığımız kimi.
Yani indi bu səbəbdən mən bu araşdırma istəyirəm. Bu sənət doğrudur, yalandır, onu bilmirəm. Bunu harada göstərdim, dedilər doğrudur. Bu sənət tamamen mən sizə təqdim eləmək istəyirəm. Ümumiyyətlə bu sənətin həqiqiliyi və doğruluğunu necə araşdırmaq olar ümumiyyətlə? Ümumiyyətlə sorğu da vermək olar və yaxud da ki, valideyn şəxsinə özü də gedib yaxınlaşa bilər. Bunu verən orqana. Və çox qəribəsi də nədir? Biz qarşı tərəflə, bizim əməkdaşlarımız qarşı tərəflə əlaqə saxlamağa çalışın. Xanımın telefon nömrələrini biz tapa bilmədik. Rəfiqəsinin telefon nömrəsini tapdıq. Və rəfiqəsi ilə bizim bir danışığımız oldu. Var mı bu səslər bizdə? Rəfiqəsi ilə danışdığınız tərənə. Aha, hazırdırmı həmin səslər? Zəhmət olmasa, həmin səsi efirə verək. Və çox qəribədir ki, uşağın dünyasını dəyişib deyək ki, deyilmi ki, Buraxan? Uşaq dünyasını dəyişib. Uşaq dünyasını dəyişəndən 2016-cı ilin iyun ayına qədər aliment alınıb. Belə sənədlərdə. Yəni, ailənin dediyinə görə xanım özü gəlib tələb eləyir ki, mənim alimentini verməlisiniz. Hansı haqla bu ola bilər və nə üçün bu ölüm gizlədilir? Niyə ataya, valideynə deyilmir ki, sizin övladınız dünyasını dəyişib, bizim övladımız deyə dünyasını dəyişib sözü niyə deyilmir, niyə gizlədilir? Çox maraqlıdır. Sağ ol, vəsilə qalsa bu faktla bağlı cinayət qaldırılmalıdır. Yəni, müraciət eləməlidir ata tərəfindən ki, mənim övladım dünyasını hansı halda dəyişib, hansı formada, bəlkə öldürüb və bəlkə xəstəlikdən dünyasını dəyişib. O cinayət məcəlləsini üzüştürəm, 120-ci maddəsinin cinayət başlanılır bundan artıq. Dindiriləcək, şahidlər, ana, fərqi yoxdur. Yəni, hansı formada artıq ölümü ondan sonra məlum olacaq. Bu artıq hüquq mühafizə orqanları. Amma mənim ataya ya köməyim mi deyim, tövsiyəm mi bu olacaq ki, həm düzdür, söhbət puldan getmir, onun bu dəqiqə gözündə ödədiyi pullar yox, əslində qalsa qızının dünyasının dəyişməsidir. Ata isə hal-hazırda deyəsən, müvəqqəti həbs verilibdir ona. Atası da deyirdi ki, bax, atanın hələ xəbəri yoxdur qızının ölməyindən. Atası da deyirdi, uşağı verməli. Ata, yox, 5 günlük nəsə cərmə verilibdir. Şöbədədir, onun da səbəbləri var. Bilmirəm, indi açıqlayıb açıqlayıb. Səbəb nə ola bilər? Aliment ödəmədiyinə görə, 3 ay ödəmədiyinə görə, yəni, icra məmuru tərəfindən təqdimat verilir hakimə, hakim onun barəsində tədbir görməlidir. O, inzibati xətalar məcəlisində 313 prim maddəsi var. Həmin bunun əsasında deməli, ona 5 sutka həbs verilib. Yəni, mən öyrəndim sonra bir ilbəx. Yəni, məsələ nədir? Vicdansızlığın həddinə baxın ki, ölmüş uşağa görə aliment tələb eləməyə qalsın bir qırağa. Yəni, onun artıq cəzalanmasına da nail olub həmin xanım. Yəni, dəhşətdir, doğrudan da çox dəhşətdir bir faktor. Gələcəkdə üzüşdürən, burada ümumiyyətlə məsələ biraz böyük. Ondan bağlı tutuluqda, zaur, həmin bu. Yox. Oğlan sadəcə olaraq həm alimentin gecikdirilməsinə görə, həm də məhkəmə zalında bir balaca skandal. Yox, o başqa adamlara olub. Sırf oğlan o şahid. Sırf alimentə görə, bəs alimenti ödənilmədiyinə görə 4-5 günlük. Bəli. Cərmə olunmalısınız da uşağı çıxartmalısınız düzə, gətirin atası görsün. Ondan sonra burada elə bil ki, qız buraxılıb gedənə sonra bunlar da əsəbləşir, şikayətçi mənim, məni niyə dindimədiniz? Orada biraz cığallıq eliblər. Ümumiyyətlə, siz üzrüşdürəm anam, siz bilmirsiniz də, yuxuşlar deyirsiniz də. Deməli, icraçı, icra məmuru təqdimat verib hakimə. Çünki hakim... Aydındır, gəlin bir dənə səsə qulaqsaq, çox üzr istəyirəm. Yəni, sizin gəlininizin rəfiqəsinin səsidir. Hansı ki, siz söylüyorsunuz ki, bu sənədi o sizə gətirib veribdir. Bəs yaxşı, qəribədir, nəcə bu sənədi gətirdi sizə verdi? Onun dediyinə görə, güya ki, Yasəmənim, mən məcbur elədim ki, ayvalan, bunun valideyni bilməlidir. Bunu haçan sana eşidəcə. Yox, çox qəribədir ki, uşaq ölür və sən bir il gəlib ondan tələb eləyirsən alimenti. Bir il yarım. Yox, var. Hələ, üstəlirsən, məni şəhirirsən. Eşidək, biz onun səsini yazdıq və eşidək. Hala, mən Yasəməni qonşuyam. Yasəmən evdə, bağlarda da, olacaq ki, gəlir, gedir, məhkəmədə gitməm, görməmsin. Yasəmən özü pis günlərdir, mən sizə dəqiq, düzün deyirəm. Nə ana ilə danışmır, nə bacı ilə danışmır. Hala, mən sizə gəldim deyəm ki, uşaq ölüm. Ay, aman! Uşaq yoxdur həyatda, xala. Beyninə qan sızıb. Uşaq sağlanır. Vurmaqda! Tövbə yox. Biz buradan çıxanda, sizdən çıxanda uşaq yıxılır. Beynində burada şeylə gəlmişdir. Siz də buradan gedəmək. Ay, anandır. İndi xala, sizin şikayətə dala götürməniz lazımdır ki, biz də barışıq elədik. İndi biz də bunu məhkəməyə də allatmışıq da. Məhkəmədə bu qız allardır. Yasəmən özünə iş düşürür.
Bəs mən də onu demək istəyirəm ki, siz şikayəti bala götürün, deyin, ucə istəmirik. Tam uşaq yoxdur, nəyə yoxdur deməyin, ölüb deyirsən, ucə bu qızı soxacaqlar içəri, bu da öldürəcək özü. Adım asırlar onu görə. Pəfsanda. Minən aparaq. Yox, heç kimlər özü. Neçəsi getdi? 17-si getdi, 8-i bu ölüb. 17-si bir həftə sonra. 27-si 25-i. Yavaş yavaş xala başlamış, qansız uşaq. Nə qədər az? Minə yaxın. Minələm də xala, indi onun uşaq ölüb, biraz onun imkanı olmuyor, yox işləməyib, eləməyib, uşaq xəşdiyib, nəyə nəsə xala? Uşaq eşitsə ki, bunu bilsələr, bu bilsə ki, bunu uşaq orada bildilər, özün gəlib nəsə eləyəcək, 100% eləyəcək ya özlə. O gəlib tutulmaz, o ömür boyu gəlib içəri girməz də, mən danışıqlarından bilirəm, amma özünə nəsə eləyəcək. Onu heç kim uşaq, biz necə bağışlayarıq xala özünü gəlib? Hansı vicdan əzabı çəkərik biz, o cavan qızdır. İstəmirəm, niyə istəmirəm? Yanındakı olmasa, oğlumu yenə bağrıma basaram. Əziyyət verdi, ağzımda dilim qatlandı, həkimlər töküldü. İstəyərəm ki, oğlum gitsin, xoşbəxt olsun, qıraqda yaşasın, ma yaxın gəlməsin. 2 uşaq atası itkin düşdü. Qaynana kürəkəninin axtarışına çıxdı. Qəfil ailəsi ilə əlaqəni kəsən kürəkənin başına nə iş gəldi? Biz davam edirik. Ekspertlərimizin deyəcəyi var idi mi? Kübra xanım, buyurun. Yəni, nə dərəcədə sizə inandırıcı gəlir? Mən şəxsən uşağın ölməyinə ardıca inana bilmədim. Yəni, bu halı hesabdan sonra. Mən şok oldum. İnanın, görürük, hamımız da o vəziyyətdəyik. O uşağın şəkili bizi məhv elədi. Mən o qonşuya üzümü tuturam, hansı ki gəlib qapıya kağız gətirib. Əziz bacım, sən bəyən burada balaca bir kişiyi öldürüblər, ya bir töyğün ayağına daş vurublar. Bu nə danışıqdır? Siz deyir, rəhm eləyin, şikayət eləməyin. O özünü öldürəcək. O bu cür uşağı öldürüb. Mən belə deyirəm. Çünki orada oxunan xəbərlər. Mən burada həkim... Çünki bir insana bir şey olanda, ölüm olanda... Bizim 97 yaşında bir nənəmiz yıxıldı. Külək qapıdan vurdu, yıxdı. Prokuratura demirəm, polis demirəm, həkimlər töküldü. Bu qadın dedim, bunun varı yox, dövləti yox, bunun ehsanını da mən verəcəm, bunu kim yıxacaq? Biz orada cavab verəsi olduq. Əlbəttə, qanunla da belə olmalı. Mən hələ onu istəyirdim, televizorə çəkdirim, 97 yaşı var, bəlkə də 107 yaşı var idi. Nənəmiz idi, bizim qudalarından idi. Biz orada əlimiz əyağımıza dolaşdı, prokuratura başımıza töküldü. Nətər olur bu uşağa bir dənə kağız verilir ki, başında travma olub, bədənində də zədə olub, bu orqan işçiləri, prokuratur işçiləri bu işdə cinayət açmayıb. Yox, mənə elə gəlir ki, biz araşdıraq məsələnin içərisində. Çox güman ki, hər halda bir məsələ var. Vahid mənim, Rəfqə xan, buyurun. Bir neçə fərziyə ola bilər. Bir neçə, artıq bir neçə fərziyədə səsləndirildi. Amma Tahir müəllim orada özü də dedi ki, ciddi araşdırma aparılmalıdır, ciddi araşdırma. Yəni, fərziyələr araşdırmadan sonra... Fərziyələr tam başqa, yəni biz müzakirə aparırıq, amma bunun bir nəticəsi də hər halda var ortada. Vahid bəy, buyurun. Məsələ burasındadır ki, Zahur, mən nəyə qeyd eləmək istəyirəm? Bu günləri bizim qanunlarda çatışmamazlıqlar var. Boşluq. Çatışmamazlıq, boşluq var. Boşluq var. Mən elə boşluq demək istəyirdim, sadəcə o dilmə çatışmamazlıq gəldi. Məsələ burasındadır ki, indi isə mənə belə gəlir, əgər bircə damcı başqa cürə olsa, artıq
ananın xeyrinə işləyən qanunlar indi əksinə işləməlidir. Çünki o ananın... Amma biz bilmirik hadisəni ki, bu ananın xeyrinə mi işləyir, qanun haqqın və ədalətin xeyrinə işləyir. O vaxt ki... Bəlkə doğrudan da belə bir travma olubdur. Ana, indi belə deyək də, kimsə ortalanıbdır ki, məsələn, uşağı mütləq qoruyacaq. Olur da hadisədir, bəlkə gəlib başına. Sadəcə olaraq, mənə onun ikinci tərəfi maraqlıdır ki, qadın, uşağının, bu xanım gil söylüyür ki, mən bilmirəm bunu, xanım gil söylüyür ki, uşaq ölübdür, sənətdə yazılıb ki, uşaq ölüb may ayının 8-də. Uşağa ölüm haqqında şəhadətnamə verilib iyun ayının 10-da. Yəni, arada bir ay fərqdən sonra ölüm haqqında şəhadətnamə verilir. Və daha sonra ana gilin, xanım gilin dediyinə görə, bizə şikayət edən insanların dediyinə görə bir il ərzində bəli, 2016-cı ilin iyun ayının 6-sına qədər aliment ödənilir. Və hal-hazırda mənə söyləyirlər ki, uşağın anası telefon xəttindədir. Yasəmən xanım, axşamınız xeyir olsun. Axşamınız xeyir, Zahar bəy. Yasəmən xanım, birincisi keçmiş olsun deyirəm, Allah rəhmət eləsin. Təbii ki, indi söylüyorlar, uşaqlar mələklərdir. Rəhmət elə onlar öldüyü andan qazanarlar. Başınız sağ olsun deyirəm. Və ümumiyyətlə, nə baş verdi Yasəmən xanım? Uşaq harada rəhmətə getdi, necə rəhmətə getdi? Sağ olun, öyrənlərizə rəhmət. Zahar bəy, orada birincisi, orada deyil, mənim qaynanam orada başçı danışır, onun dediyi kimi deyil yani söhbət. Aha. Orada çox şey onun üstünə qoyur, bilmədiyi şeylər var. Mən də ki, Zahar bəy, mən nə gizlənmirəm, nə də ki, mən heç bir şeyi gizlətmirəm. Prosta mənim ona söyləməməyimdə də ki, uşağın ölümünü, mən prosta biraz bir müddət mən şokda oldum, mən özümə gələ bilmədim, çox bir şeylər yaşadım. Ona görə mən heç kimə heç nə demədim. Yəni, mən əlbəttə görüşürəm, sizlə də danışaram, nə necə olur. Aydındır, Əfsanə xanım, uşaq hansı vəziyyətdə, Əfsanə xanım, uşaq hansı vəziyyətdə, Yasəmən xanım, uşaq hansı vəziyyətdə rəhmətə getdi, necə oldu rəhmətə getdi? Uşaq onların yanında olanda məndən bir ay yarım uşağı aldılar, uşağı mənə vermədilər. Məni bir ay yarım uşağın yanına buraxmırdılar. Mən nə baxçaya gedib uşağımı görə bilirdim, nə evə gedirdim, evə buraxmırdılar. Zəng vurdum, ev telefonu üzmə adıbı elirdilər, yoldaşım adıbı elirdi, üzmə açmırdı telefonu. Uşağımı mən bir ay yarım, iki aya yaxın görmədim mən. Sonra da mən getdim məhkəmənin qərarı ilə, polisə müraciət elədim, məhkəmənin qərarını götürüb getdim, mənə uşağı polislə verdilər. Uşağı mənə vermədilər. Siz uşağı nə zaman götürdünüz? Hansı tarix idi? Aprel ayının... Bilməm, 20-si idi, neçə, belə, haradasa da belə bir rəfələr idi. 2015-ci ilin aprel ayının 20-si tarixlərində, radələrində siz uşağı götürdünüz. Haradasa bəli, 20-si, 20-neçəsi idi. Uşağı haradan götürdünüz, baxçadan mı götürdünüz, yoxsa ailə... Bəli, baxçadan, bəli, getdim, baxçadan polislərlə götürdüm, getdim. Uşaq da mənim yanımda, uşağı götürəndə gördüm, uşağın başında yara var, başı yara idi uşağı. Bir saniyə gözüm, uşağın başında doğrudan mı yara var idi? O baxçada haradasında yıxılmışdı, bu hissəsi dəymişdi harasında, cızığı var idi. O həmin yaradan sonra uşaq bir həftə hələ baxçı, bir həftə 10 gün baxçıya gedəsi olubdu. Əgər bu problem yaradırsana... Aydındır, aydındır. Gəlin, söylədiniz ki, xanımın dediyi kimi uşağın başında yara var mıydı? O indi baxçada yəqin ki, uşaq da detaylayıb yıxılırdı. Yəni evdə olan bir şey deyil, baxçada olan bir şeydir. Cızıq olub, onladı ki, 5 gün, 10 gün baxçıya uşaq hələ ondan sonra gelib gəlib. Problem olsaydı. Baxın, bir dənə xanımla söhbətimizi davam elətdirək. Uşağı baxçadan götürəndə, uşaqda bir halsızlıq, özündən getmə halları, qaytarma halı, deyək ki, narahatçılıq, gicəllənmə. Zahar bəy, mən uşağı evə gətirəndə uşaq həmən gedəni qusdu. Qusdu uşaq. Ondan sonra tez-tez qusurdu uşağı mən evə gətirəndə. Bir də deyir ki, başım ağrıyır. Bir də çox mənə deyirdi ki, mama, mən üşüyürəm. Mən üşüyürəm, mama. Mənə çox uşaq o söz deyirdi. Yoldaşım da mənə dedi ki, orada baxçada yıxılıb. Baxçada müəllimələrə dedi ki, hə, burada yıxılıb, stolun tilinə dəyir. Uşağın başı çox pis vəziyyətdə idi. Baxın, görün, nə qədər məsuliyyətlə adamlar, sorunlu adamlar ortaya çıxır. İnsanlar etibar eləyib sizin baxçanıza uşaq gətirirlər. Yəni, bunun üçün özəl bir baxça olduğu halda ödəmələr eləyirlər. Dövlət baxçaları bildiyimiz kimi pulsuzdur. Amma istənilən vəziyyətdə pullu da olsa, pulsuz da olsa, siz bu uşaqların məsuliyyətlisisiniz, siz bu uşaqlara sorunlusunuz. Yəni, biz bəzən baxçalara gedirik, həqiqətən də.
Yani bakın görün iki nesli, iki ailenin biz bilmirik bu bahçede olan sebepten de yoksa yok. Ben hiç kimin günahına, babalığına girmek istemiyorum. Ama sadece olarak kapınızdan içeri bir uşağı elinden tutup getirip size təhvil verirlerse bu o demektir ki size güvenirler. Ailem bilip uşağımı sana getiririm. Yani sen de benim uşağıma öz ailen kimi, öz uşağın kimi bakmalısın. Bəli, düz deyirsiniz. Elədirlər mənim. Və sonra siz hansı xəstəxanaya götürdünüz uşağı? Mən həkimə göstərmədim. Yoldaşım mənə dedi ki, dərman vurmuşuq və həkimə göstərmiş, yəni dedi, dərman da vurmuşuq, düzələcək. Aha. Mən də dedim ki, düzələrdi. Yozlar vururdum yarasının üstünə. Tam qoy fikirlərini xanım səsləndirsin, daha sonra ekspertlərimizə söz verəcək deyirsən. Baxın, mən xanımın adını əfsanə yadımdan çıxardım. Yasəmən xanım. Yasəmən xanım, burada sözün açığı... Burada baş beyin nifroz, belə deyək, yazılıb da. Noifroz yazılıbdır, belə bir şey yazılıbdır, travması yazılıbdır. Və bədən altı belə yazılıb. Siz burada oxudunuz mu, nə yazılıbdır? Bəli, oxumuşam, bəli. O kağızın orijinalda məndə var. Kopyasını da vermişdim. Aha, bədən xəsarətləri də var yazılıbdır ölüm kağızında. Bədən xəsarətləri, sözün düzü, mən evdə şkaf vardı, uşağın üstünə şkaf açmışdı. Yəni ondan biraz bədənində göy var idi. Şkaf şahınızın üstünə... Yəni beyin, baş beyin travmasından ölüb. Uşağın beyninə qan sızdı. Yasəmən xanım, uşağınız üstünə şkaf nə zaman düşmüşdü? Mən elə bil ki, mən uşağı götürdüyüm yerdə kiraya qalırdım. Aradakı. Orada da biraz ev şərait, yəni yaxşı şəraitli ev deyildi. Elə açığı, sözün açığı, elə deyim sizə. Yəni, mən imkanım çatmırdı çox güclü evdə, yəni bahalı bir evdə qalmağa, kiraya. Yəni, qaldığım yerdə şərait elə də yaxşı deyildi. Otaqda şkaf var idi, şkafın ayağı biraz nasaz idi, uşağın üstünə açmışdı o. Yəni, ondan bədənində biraz göyərtilər var idi. Aha. Yəni, o göyərtilər olabilir orada. Balaca şkafıydı, böyük şkafıydı, necə bir şkafıydı? Necə bir şkafı? Paltar şkafı da, belə deyim, paltar şkafı. Paltar şkafı böyük, lay olaraq mı uşağın üstünə gəldi, yoxsa necə? Necə? Lay bütünlükdə mi gəldi uşağın üstünə, yoxsa necə? Bəli, bəli, şkaf elə bir ki, bir qapısı qırıq idi, yəni belə qırıq şkaf idi da. Qırıq şkaf bütünlükdə uşağın üstünə mi düşdü, uşaq altında mı qaldı, yoxsa necə? Bəli, bəli, uşağın üstünə açdı, mən tez qaldırdım, çıxartdım. Bəli. Sizcə, bax, sizcə bu travma, bu şkaf nə zaman düşmüşdü sizin uşağınızın üstünə? Necə? Şkaf nə zaman düşmüşdü sizin uşağınızın üstünə? Hansı tarixdə təxminən? Tarixin yalan deyərəm, valla tarixin yalan deyərəm. Yəni, uşağı götürdünüz aprel ayının 20-sində, başında sızanağı vardı, belə deyirsiniz, çapığı vardı. Gətirdiniz evə, aprel ayının 20-sindən təxminən neçə gün sonra uşağın üstünə şkaf düşdü? Yəqin haradasa 5-6 gün sonra, yəni belə bir şey haradasa. 5-6 gün sonra. Dəqiq yalan deyərəm. Baxın, aprel ayının təqribi tarix beynimizdədir ki, təqribi tarix budur ki, aprel ayının 20-sində siz uşağı götürmüşsünüz, təxminən bir həftə sonra şkaf uşağın üstünə düşür, bu elir aprelin 27-si, 28-i və may ayının 8-də uşaq 5-i girir xəstəxanaya, 8-i dünyasını dəyişir. Zahur bəy, 5-i xəstəxanaya aparmamışam. Mən 8-i gecə mən skoruya apardım, təcili yardıma apardım onu. Təcili yardımda keçindi uşaq. Həmən günə qədər siz uşağınızı xəstəxanaya aparmışdınız mı? Şkaf üstünə düşmüşdü bir ana kimi məsuliyyətini daşıdınız mı ki, mənim uşağım üstünə şkaf yıxılıbdır və mən bu uşağı bir balaca çapıq əmələ gəlir, həmən qaçırdırıq həkimə. Bir həkimə götürdünüz mü? Hansısa bir xəstəxanaya apardınız mı? Yox, sözün düzü yalan nə deyim, mənim imkanım çatmırdı həkimə aparmağa. Həkimə də belə sözü aparsam, bahalı dərmanlar yazırlar, imkanım çatmırdı. Aparmaq istəyirdim, borc elə aparacaqdım uşağı, yəni imkanım çatmırdı. Siz həmin an təcili tibbi yardıma zəng etdiniz mi, evə gəlsin uşağa baxsın? Yox, özüm atardım. Özünüz apardınız. Hansı təcili tibbi yardıma apardınız uşağı? Qaldığım ərazi, hansı ərazidə qalırdım orada. Hansı ərazidə qalırsınız siz? Xətai tərəfdə qalırdım mən orada. Xətayda qalırsınız. Xətai rayonunda... O vaxt orada qaldım. 2015-ci ildə Xətai rayonunda yerləşən təcili tibbi xəstəxanaya apardınız və... Bəli, bəli. Və... Aha. Təcili tibbi yardıma aparanda nə dedilər? Dedilər, uşaqda nə problem var?
Dediler gec gətirmişsiz və uşaq həmin günü uşaq gündüz, həmin gecənin gündüzü uşaq mənə dedi ki, "Mama, mən üşüyürəm, çox üşüyürəm." Mən də dedim, "Yəqin soyuqdur da, hava soyuqdur, ona görə üşüyür." Sonra mənə həkimə mən bunları danışdım ki, uşaq belə özünü hiss eləyirdi, belə idi. Dedilər ki, uşağın bəs gec gətirmişsən, bəs beyninə qan sızma olub, uşaq keçinirdi. Yaxşı, sizə elə gəlmirmi ki, bu şkaf ağır bir şkaf, böyük bir şkaf, uşağın üstünə, 3 yaşlı uşağın üstünə düşərsə, o uşaq həqiqətən də böyük bir travma ala bilər? Yəni, bundan heç cürəmi bağlamırsınız? Bəli, onu düz deyir, siz bilirəm mən özümdə onu, amma ki, yenə də mən deyirəm, mənə orada demədilər ki, uşaq... Şkafın açmasına rəhmətə gedib, dedilər ki, beyninə qan sızmadan... Amma burada yazılıbdır, bədən... Bunu da çox belə qarışıq yazıblar. Bədən altı yazılıb, şqaf, döşəmə ara... Belə bir şey yazılıbdır mən. Aha, şqaf döşəmə arasında. Şqaf döşəmə arasında. Burada ölüm kağızında o da yazılıbdır. Yasəmən xanım, ölüm kağızında bu da yazılıbdır. Baş, beyin, bəs... Necə dünyasını dəyişdi? Siz yanındaydınız mı? Zahar müəllim. Biz ekspertizada gəldi, ekspertiza yoxladı, yəni hər şey ekspertiza rəyinlə o kağız verilib. Mən özümdən heç nə demirəm, yəni ki, ekspertiza olunur. Ekspertizanı kim çağırdı, siz mi çağırdınız yoxsa? Bəli, ekspertiza özü gəldi, polisdən göndərdilər, yox. Aha, yəni polis bu məsələyə baxdı da, araşdırdınız da bu məsələ? Bəli, araşdırılıb, bəli, yəni araşdırılıb. Yəni mən özümdən, mən heç vaxt danışa bilmərəm. Aha. Var, özü-özünə, uşağın üstünə yıxılsın. Zaur, şqaf belə deyək də, yerində mi laxlayırdı mı, yoxsa şqaf necə olub? Bəli, bəli, şqafın ayaqları çox narahat bir, nasal şqaf idi, yəni. Aha, baxın, bəs yaxşı, uşaq dünyasını dəyişir və siz söylədiniz ki, siz stres keçirdiniz, ona görə də siz bu haqda qarşı tərəfə xəbər vermədiniz. Amma alimentlərinizi ay bayı aldığınız zaman nə cəb söyləmədiniz ki, ay qardaş, siz bu alimenti kimə verirsiniz, uşaq ölü bey? Zahar bəy, mən aliment vaxtı-vaxtında almırdım. Yəni, mən ondan sonra aliment almamışam. Amma 2016-cı ilin... 2016-cı ilin çeklərimiz var mı burada? Yoldaşım ondan sonra Zahar bəy, bilirəm, ödüyüb, yoldaşım aliment ödüyüb. Mən üzrə neçə ay ki, mən kartımı itirmişəm, kartım mənim üstündə də deyil. Bəlkə indi hal-hazırda da ödüyür o alimenti, amma mən aliment satmam. Sizin yoldaşınızın heç hal-hazırda xəbəri yoxdur ki, onun uşağı dünyasını dəyişib. Zahar bəy, mən əslində mən demək istəyirdim, mən gizlətmək istəmirdim, o əlbəttə atasıdır. Siz təxminən bir il üç ay... Amma onun atası bilirsiniz, Zahar bəy. Bir il üç ay gizlətdiniz ölüm xəbərini? Bəli. Bir il üç ay az müddət deyil, yəni... Buyurun, Kübra xanım. Ay qızım, sənə qızım deməyə də özümə lənət deyirəm. Səninki şəraitin yox, qapılarda qalmışsan, əyağı qırıq şqafları... Çürü evlərdə yaşayırsan, o nənə o uşağa baxır, o evdə qalır, baxçıya qoyublar. Ay qızım, sən uşağa baxansan. Xanım, mən sizi... Gür kimi isti evdə qoymadın, nənəsinin yanında qalsın. Zav! Aydındır. Mən burada çeklərə baxıram, alimentlərə baxıram, Yasəmən xanım. Son 3 aya çıxmaq şərti ilə ən son ödənilmiş 160 mənat ümumi yazılıbdır. Onu 6-cı ay 2016-cı il yazılıbdır. Qoy qız ortaya çıxsın. Ona görə 9 ay yığıldı qaldı. Daha sonra çox-çox ödədi. Çox-çox ödədi ki, bir ay, 15 gün içində bu 1200-ü ödədi ki, uşaq çıxsın, yenə çıxartmadı. Yasəmən, bir şey söyləyim sizə, amma sizdən bir səmimi cavab istəyirəm buna görə. Baxın, bu uşağı nə siz atanız evinizdən gətirmişdiniz, nə bu qardaş atası evindən o uşağı gətirmişdi, deyilmi? Bu uşağın, siz mən eşidirsinizmi Yasəmən? Düzdür, eşidirəm bəli. Yəni, bu uşağın dünyaya gəlişində hər ikinizin rolunuz var, hər ikiniz vacib olmuşsunuz ki, bu uşaq dünyaya gəlib, deyilmi? Siz bu uşağı götürmüşsünüz, məsuliyyətini boynuna götürmüşsünüz. Məhkəmə qərarı ilə sizə verib, amma atasında da qala bilərdi deyə belə bir qərar çıxıbdır. Daha sonra atası da götürür, yenə sizə qarşı haqsızlıq eləyir, bir ay yarım göstərmir, qapınıza qoymur. Baxın,
bu da olubdu da, fakt siz de söylediniz ki bu olubdu. Bəli, olub, bəli, olub. Uşağı silah ettiniz ve axırda o uşaq dünyasını değişti. İdmançı olmuşam, güləşçi olmuşam, yani sağlam həyat keçirmişim. Yoldaşım rəhmətə gedəndən sonra vəziyyətim ağırlaşdı. Yavaş yavaş, şimdi yataq xəstəsi oldum mən. Elə bura yatmaq üçün gələn. Daha burada 24-25 saat yox. Və mən istəyirəm ki, bir daha söyləyim ki, bugün burada uzun illərdir itki hesab etdikləri, öldü hesab etdikləri bir məsələnin üstü açılacaq. Yəni, artıq uzun illərdir çox böyük bir məsafə keçir. Həqiqətən də mən söyləyirəm ki, mən heç ağlıma belə gətirməzdim ki, insan bu qədər məsuliyyətsiz olar. İnsan bu qədər etinasız olar ailəsinə qarşı. Bəzən söylüyorlar ki, niyə bunlar səsləndirilir, niyə bunlar göstərilir? Baxın, biz bunları nə qədər göstəririksə də yenə də var. Düşünürük ki, düşünürsünüz ki, biz Azərbaycanda ideal ailələr mi yoxdur? Əlbəttə var. O qədər gözəl ailələr var, o qədər ideal, o qədər nümunə götürüləcək. Təbii ki, onları da göstəririk. Xəstəsi olan ailə var ki, hansı ki, o xəstəyə gəlin oturur, qulluq eləyir. Amma burada elə qızlar var ki, öz valideynlərinin heç yaxınına belə getmirlər. Bizim əməkdaşlarımız bir neçə gün bundan öncə məhz Sumqayıtdan bizə müraciət eləyən bir xəstənin evinə getdi və ona gəlininin, ailəsinin xəstə olmasına rəğmən 21 yaşında gəlin, baxın, 21 yaşında bir gəlin heç qardaş yaşına da, oğluna da qoymur ki, yaxın durma, inan, özüm eləyəcəm bunu. Bu cür ailələrimiz var, ziyalı ailələrimiz var, gözəl ailələrimiz var. Amma yeri gəldikcə, bəzi məqamlar var ki, onları biz işıqlandırmalıyıq. İşıqlandırmalıyıq ki, belə məsələlər cəmiyyətimizdə olmasın. Və biz ictimai qınağı təqdim edirik burada. Təbii ki. Bir var, biz onları dəstəkləsək. Dəstəkləyəsən, bir də var, qınayasan bu ailələri. Efir baxır, milyonlar baxır, biz qınayırıq. Yasəmən xanım, sizə bir sualım olacaq. Eşidirsinizmi məni? Bağlantı yaradın, Yasəmən xanıma bir sualım olacaq. Baxın, siz nə zaman bildiniz uşağın öldü xəbərini? Sizə nə zaman dedilər? Ay 13 günü, 6-7 saatlarında, axşam üstü. Bu ayın, oktyabr ayının 13-də o rəfiqəsi gəldi sizə, kağızı gətirdi. Mən evdə olmamışam, mən bacım gildə olmamışam. Hal-hazırda sizin qızınız o xanımın oğlunda ərdədir. Hə. Yəni, İlqarın... Kəşk deməzdir. Hə, oradadır. Yəni, indi sizin qızınız, yəni Yasəmənin yerindədir artıq, yəni ailə həyatı qurubdur. Aydındır, alo, Yasəmən xanım. Bəli. Yasəmən xanım, mən çox üzr istəyirəm, bir şey soruşmaq istəyirəm. Siz özünüz bugünə qədər hər hansı bir psixoloji travma deyək, hansısa bir psixoterapevtin yanında müalicəmi deyək, aldınız mı yoxsa? Xeyr, Zabə, mən o barədə hiç problem olmuyordu. Heç bir probleminiz olmuyordu. Aydındır, aydındır. Yasəmən xanım, icraçılarda, Yasəmən xanım, icraçılarda sizin də, belə deyək də, belə bir yazılmış sənət var ki, siz uşağı sizdən görməsini tələb elədikləri zaman, bu son vaxtlara qədər, siz tələb eləmişsiniz ki, aliment ödənilməyincə mən uşağı göstərməyəcəm. Yəni, başını itirmiş bir ana kimi bir ay siz stresdə ola bilərsiniz, iki ay stresdə ola bilərsiniz, bir müddət stresdə ola bilərsiniz. Amma stresdə olan bir qadının alimentimi verin, ölmüş bir uşaq üçün alimentimi verin, mən sizə uşağı göstərim deyə izahat verməsi nə dərəcədə reallığa uyğundur və biz sizin necə stresdə olduğunuzu bu sənətdən sonra deyə bilərik. Zahar bəy, mən sözünüzü bir müddət çox, yəni, borc elədim mən uşağı göstərəndən sonra. Ona görə mən o borcunu ödəmək üçün o ailəyə... Aydındır, yəni siz bu ailəyə söyləyə bilməz miydiniz ki, uşağınız ölüb dünyasını dəyişib və gəlin bu köməkliyi eləyək, bunu bir elə anındaca reaksiya vermək mümkün deyil miydi? Zahar bəy, bilirsiniz, elə çox momentlər var ki, çox yerlər var ki, siz bilmirsiniz. Onlar məni uşaqla qışın soyğunda çölə atdılar, uşağımın paltarlarını belə mənə vermədilər, evə buraxdılar. Onlar mənə heç bir mənəvi, maddi dəstək vermədilər, heç bir dəstək. Allah göydədir, yəni Allah görürdü, görür.
verirler. Ama burada uşağın talihinden söhbət gedir. Yani siz onu uşaqla bilir... Baxın, Kübra xan bir saniyə. Kübra xan bir saniyə özür istəyirəm. Siz onu uşaqla bərabər qışın soyğunda atdınız mı? Qışın soyğunda nə təhrükçülə atmışıq? Bu bizdən ev tələb eləyirdi. Ev tələb eləyirdi. Haqqı yox muydu? Uşağı var idi. Uşağı vardı. Ev bu yoldaşın adınızdır. Bu deyədi uşağı ver bizə. Məhkəməyə də getdi. Məhkəmə dedi ki, İlqarın adında ev yoxsana, sənə ev düşmür. Bu apellyasiya məhkəməsinə də getdi ev tələb eləməyə. Bu yoldaşı... Siz o xanımı qarlı qışlı gündə çölə atdınız mı? O evdən çıxdı, nə təhər ona atıldı. Gedirdi, gəlirdi, oğlana şikayət atırdı ki, məni qaratdı, məni nağardı ki, polisə şikayət eləyirdi. Yazıq İlqar ağız açıb sözləyə bilmir ki... Yaxşı, bəs siz uşağı sevirdinizsə, siz uşağı... Biz sevirdik uşağı. Baxın, siz uşağı sevirdinizsə, niyə uşağı qışın günündə ana ilə bərabər çölə atdınız? Ücək məcbur qaldı ki, bu bunu şəriyir. Hər dəqiqə gedir polisə deyir ki, yəni bilirsiniz mi, illah da hər şeyi ananın boynuna, ananın yanında hadisə baş veribdir. Dedim, bu işi ki siz eləmişsiniz, o uşağı qoymamışsınız gəlsin görsün. Mən anaya dedim, bax iki analar dedim, dedim Allah sizin cəzanızı verəcək. O anadır. O uşağını görməyə gəlməli idi. Əlbəttə. Ya hansı ana, normal psixolojisi olan... Zav, bircə dəqiqə üzr istəyirəm. Gözünün yaxşı dedir. Sizin bayaqdan biz o yetimin üstündən düşmüşək. Bircə dəqiqə saxlayın xanım. İndi iki bacının... Aydın məsələdir. İkimizin nəməlli başlı günahımız var. Lazımdır, öz təmizə çıxartmayın. Zəng elin ki, gör nə qədər bizdə hatlar var. Mən istəyərdim, ekspertimiz, psixologumuz danışdım. Siz valideynin burada uşağın ölümündə vicdan əzabı çəkməyə yeri var, yəni çəkəcək. Hər bir valideyn, hər bir tərəf. Çünki uşaq qamçı kimi istifadə olunub, ona vurub, bu buna vurub, uşağı istifadə eləyiblər. Axırda da uşaq, yəqin ki, uşağın da... Siz baxın, 3 yaşında uşaq necə bir psixoloji travma alındı? Yəni, burada söhbət ondan getmir. Ana apardı, harada qaldı, siz apardınız, harada qaldınız. Bir uşağın taleyindən gedir. Siz bu uşağı necə futbol topuna çevirə bilərdiniz öz aranızda? Uşaq ortada qalmayıb. O uşağı biz istədik ki, versin, biz saxlayaq. O vermədi özü ilə apardı. Qızım, niyə versin? O anadır, verə bilməz. Yəni, normalda, baxın, bu bilirsiniz mi ki, bu hansı hala gəlib çıxır? Normalda boşandığınız zaman, yəni evlilik varsa, boşanma da var. Boşandığınız zaman, normal şəkildə bir-birinizdən, düşmən deyil də, bir insan kimi ayrılıb, məndə də qalsın, məhkəmə necə qərar veribsə, bu adımı ata bilməz miydiniz? Biz onu tələb edirik. Yasəmən xanım, özünüzü nədə suçlu bilirsiniz? Bir qadın kimi, bir əlinizi vicdanınızın üstünə qoyub söylüyün görək, özünüzü nədə suçlu və günahkar bilirsiniz? Özümü suçlandı istəyirəm ki, Zahar bəy, yəni, nə bilim. Uşağınızı qoruya bilmədiniz. Mən uşağım rəhmətə getməməlidir. Amma mən özümü suçlu çox hesab eləmirəm. Nəyə görə? Mənim yoldaşımın suçu çoxdur. Bu hal-hazırda danışan xalası var orada, Maral xanım. Maral xanım. Demək olar ki, bizim ailəmizi elə o dağıtdı. Məhkəmədən sonra məni evə o buraxmırdı. Qabağa düşmüşdü ki, evə girməyəsən. Sənə ev də vermirik, aliment də verməyədik. Dedim, heç olmasa uşağımın paltarlarını icazə verin, mən götürüm. Məhkəmədən çıxanda məni evə buraxmırdılar. Nəsillicə hamı, bütün qohum əqrəbə töküldü, mən tək uşaqla qaldım çöldə, məni evə buraxmırdılar. Əsasən də bu Maral xalası həmişə qabağa düşüb, indi də çox üzr istəyirəm, Allah xoşbəxt eləsin. İndi də öz qızını, mənim keçmiş yoldaşımla ailə qurublar, indi bir yerdədirlər. Mənə də dedi ki, mən istəyirəm ki, sən bu insandan boşanasan, mən öz qızımı ona verim, onunla xoşbəxt eləyəcəm. Nə olursa olsun, sizi ayıracam mən. Sənə də bu evdən heç bir şey düşməyəcək. Bir saniyə. Buyurun, Vahid bəy. Mənə, indi bircə dəqiqə xanım, artıq hər şey ayıbdır. Ayıbdır. Vallahi ayıbdır. Bizi bu qədər halımızdan çıxartın o şahı. Xanım, özünlərə gələ bildirin. Xanım, yuxarıda bastırılır. Əgər o oğlanda bu dəqiqə sənin qızın ərdə olmasaydı, mən başqa cür danışam. Onsuz da çox üzr istəyirəm. Hər kəs bu dünyada Allahın qarşısında cavab verir. Hər kəs bu dünyada Allahın qarşısında cavab verir. Xanım, yadınızda saxlayın. Valideynlərin elədiyini bəzən evlatlar çəkir. Allahınızdan qorxun. Qorxunam mən Allahınızdan. Kübra xanım. Bəli. Bir balaca xanım da danışdın. Yasəmən xanım, xəttə misiniz? Bir dəqiqə gözləsin. Bəli, burada. Bu uşağın ölümü 1 il 7 aydır. Mənim qızım ama 2 aydır evlənib. O da məcburən
geldiler, məcbur karşısında verdi, evlendi. Bu evlilik ona aidiyyatlı bir şey. Mən sizden bir şey soruşmak istedim. Baxın, aydındır, aydındır. Ama mən sizden bir şey de soruşmak istedim. Aydındır. Mən sizden bir şey de soruşmak istedim. Yani bu bir, her bir aile bir, elə bil ki, qaranlıq bir meşədir. Ve herkes öz ailəsinə cevap deydi. Siz ne için bu kadar bu ailənin üstünde özünüzü sorumlu ve cevap deyip hesab edirsiniz? Bazım hasta oldu. Bir saniye, bir saniye. Ya, algış için demedim ben. Ortada 3 yaşlı balan talihim. Benim bacım hasta oldu. Böyrək hastası oldu. Şeker hastası oldu. Çok pis vəziyyətler keçirdim. Ben aparıb saxlayırdım. O deyir ki, maral bacı karışırdı. Ben geldim düz. Uşağı siz aparıb saxlayırdınız? Yok, ben saxlamırdım. Bəs kim aparırsa? Özü burada, anası gildə qalırdı. Bacım gildə qalırdı. Ben Yasən mənimle dilinle de danıştım, başa da saldım. Hatta belə dalaşdım da ki, ona sen aparıb mən bunu evimdə saxlayırdım. Onu deyim sənə. Şəkilini çıxır, gör, bu ərəfədə bu nə ölüm vəziyyətindəydi. Sifətinə gör, gör bu sifətinə, onun sifətinə gündədi. Uzaq ölkədən bir xəbər aldıq. Bu, itkin düşmüş bir insanla bağlıdır. Eşitdiklərimizə inana bilmədik. Bu xəbəri onu axtaran doğmaları necə qarşılayacaq? İstəmirəm, niyə istəmirəm? Yanındakı olmasa, oğlumu yenə bağrıma basaram. Əziyyət verdi, ağzımda dilim qatlandı, həkimlər töküldü. İstəyərəm ki, oğlum gitsin, xoşbəxt olsun, qıraqda yaşasın, ma yaxın gəlməsin. Telefon xəttində hal-hazırda İlqarın indiki həyat yoldaşıdır, İlhamə xanımdır. İlhamə xanım, axşamınız xeyir olsun. Axşamınız xeyir. İlhamə xanım, hal-hazırda burada müəyyən ittiham kimi belə səsləndi ki, sanki ananız məhz bu xanımın evdən çıxmağına ona görə israrlı olub ki, sizi o evə gəlin köçürtsün. Aha, bəli. Eşitdiniz bu ittihamı? Bəli, bəli. İndi mən açıqlaya bilərəm. Buyurun. İlqar Yasəmən xanımla evlənməmişdən qabaq birinci mənimlə nişanlıydı. Aha. Bəli, mənimlə nişanlı olubdur. İndi İlqardır, məni istəyibdi, indi üzr istəyəm. Yəni, xalanız oğlu, hansı ki, indi ərdəsiniz, xalanız bəli, oğlu bu xanımla, Yasəmənlə evlənməzdən öncə sizinlə nişanlı olub? Bəli, bəli, mənimlə nişanlı olubdur. Bəs niyə nişanınızı qaytardınız? Sadəcə indi oldu, bəzi səbəblər oldu, indi oğlanla yola gedə bilmədim, nəsə. Uşaq ağlıydı, nəsə, indi ayrıldım. Ayrıldınız. Nişanı mən qaytardım, bəli, nişanı mən qaytardım və çox çəkmədi ki, kısa bir müddət ərzində Yasəmənlə tanış oldu, nəsə, kısa bir müddət ərzində bunların toyu oldu. Aha, o zaman sizin neçə yaşınız vardı? Mənim haradasa 22-23 yaşım var idi. Kifayət qədər yaşınız vardı, yəni uşaq ağlı demək olmaz. Var, amma yenə də, indi deyərim ki, belə də, indi bəzi səbəblər... İstəmədiniz sadəcə olaraq, xalanız oğlu ilə ailə qurmaq istəmədiniz. Bəs nəyəcə, uzun illərdən sonra, biri var subay adamdan ailə həyatı qurmaq, biri də var ki, üstündən müəyyən illər keçir, o evlənir, boşanır və siz təkrarən ondan ailə qurmaq istəyirsiniz. Üstündən təxminən 4 il keçir və sizin 27 yaşınız olur, belə deyək. 28 yaşınızda evlənib, boşanmış, belə deyək də, bu cəmiyyətin belə deyək, normal qəbul edilmədiyinə görə, cəmiyyətdə də haradasa biraz dırnaq arası bu məsələyə təəssüf olsun ki, baxıldığına görə evlənib boşanmış bir insanla evləndiriz. Hansı ki, o sizin ilkiniz ola bilərdi? Bəli, ola bilərdi. İndi oldu ki, qisməti belə gətirdi. Sadəcə mən onu deyim ki, İlqarla Yasəmənin boşanması mənim üzümdən deyil. Aha. Mənim üzümdən deyil. Yasəmən özü çox yaxşı bilir ki, onun nə səbəblər üzündən bu boşanma olubdur, özü çox yaxşı bilir. O özü çox yaxşı bilir. Mən burada bəzi şeyləri deyə bilmirəm. Aydındır. İstəmirəm ki, yəni belə şeylər olsun. Yəni onların boşanmağı, baxın xanım, onların boşanmağı, sizin evlənməyiniz bizim üçün bunlar çox önəmli deyil. Yəni bu sizin şəxsi həyatınızdır. Yəni onu demək istəyirəm ki, burada o şeyi atılıb, neyinir ki, mən evlənim deyə. Yəni elə bir söhbət yoxdur. O özünün səhvləri üzündən bu hala gəlibdir. Aydındır. Bu evlilik o yüzdən boşanlıqdır. Aydındır, deyəcəklərinizi eşitdik. Təşəkkür edirik ki, telefon zənginə qoşuldunuz. Amma mən Yasəmənin efirə qoşulmağını istəyirəm. Buyurun.
O təsəvvür, İlqar başqa qızla da evlənə bilərdi. Gəldi xalam, bu qismət məndə vardı, bir gəldim, məni atqaz elədi İlhəmə. Bu talih mənim başıma İlqar yarandı. İlqar hal-hazırda bilmirmi? Tamam, aydındır xanım, bu məsələni bilir. Yox, yox, yəni deməsəm, onu balaca açıqlayım ki, yox, bir balaca açıqlayım ki, yəni təkrar bir də təklif eləyirəm İlhəmiyə. Evlənirsə mənə, evlənməsə gedib bir başqası ilə evlənəcək. Demək ki, bu da sevgi üstündə qurulmuş bir ailə deyil, yani, sadəcə biz olaraq. Biz orada məcbur elədim ki, qızım, qismətdir də, o, sən, onun başı daşa dəydi, bu boyda yollardan keçdi, gəldi. Təzdən bunu biz baxın, bir ağzı yandı. Baxın görün mövzunun içində nə qədər mövzular var. Allah üstə bir boşandıqdan sonra baxın, bir boşandıqdan sonra övlad münasibəti, ata valideynlər münasibəti və ortada qalıb dünyasını dəyişmiş bir uşaq. Uşağı hər dəfə ekranda biz görəndə inanın bağrım parçalanır. Bu cürə ay parçası kimi bir uşaq. Və mənə çox qəribə gəldi ki, siz uşağın ölüm xəbərini eşidəndə belə ordakı reaksiyanız və sonra rahat-rahat oturdunuz, Yasəməndən söhbət elədiniz. O səsi siz yazmışsınız da, deyilmi? Bu necə bir reaksiya idi? Mikrofona danışın, zəhmət olun. Həmin günü bu kağız əlimizdə polisə qədər, prokurora, məhkəməyə qədər getdi, 6-cı günə düşdü. Heç kəs bizi qəbul eləmədi. Aha. Heç kəs, amma 6-cı gün... Yaxşı, siz niyə gizlətdiniz İlqardan bu məsələni? İlqar müəyyən səbəbə görə içərdədir ki, zədədir. Aha. Bu dəqiqə onu... O, görüşə bilməmişsiniz deyə xəbər ona çatdırmamışsınız. İndi düşünün, görün, İlqar bu xəbəri işidəndən sonra hansı vəziyyətə düşəcəkdir, hə? Manat bəy. Məsələ burdadır ki, bilirsiniz, söhbət çox uzandı, uzandı, qısa-qısa o addımlar üzə gəldi. Məsələ bundadır ki, hər iki tərəf bu uşağın qurbanı, qurban veriblər. Bu uşağı qurban veriblər. Tam doğru söylürsünüz. Budur. Məsələ budur. Siz öz iç dünyanızı xırdalaya-xırdalaya uşaqlarımızı məhv eləyirsiniz. Siz başa düşürsünüz? Başa düşürsünüz ya yox? Bu dəhşətdir, bu faciədir ki, böyük, bilmirəm savadınız nədir, bilmirəm işiniz nədir, amma uşaqları qurban vermək sizin o maraqlarınıza, özü də xırda-xırda maraqlarınıza, cılız maraqlarınıza mən dəhşətə gəlirəm. Axı, belə analar olmamalıdır. Baxın, görün, qanı ilə, əti ilə həyata gətirən bir qadın sonra öz uşağından imtina eləyir ona. Qadın, ona üzdən iraq ana demək olarmı? Yox, gəlin bu haqda danışaq. Gəlin bunları biz yaymayaq. Çünki bu üzdən iraq ənənələr deyir. Bu insaniyyətlikdən uzaq hərəkətlərimizi, insaniyyətlikdən uzaq hərəkət. Uşaqlarımızı gül kimi, bəli, qurban gül kimi. Uşaqlarımızı qurban veririk. Bəli, Manat bəy, eşidək sizin də fikrinizi. Bayaqdan dolub dayanıb Manat bəy fikirlərini səsləndirmək istəyir, buyurun. Gərək əvvəl danışardım, çünki içim o qədər doluydu ki, Kübra xanım elə danışdı ki, elə bir sanki özüm danışdım, nə lazımdır. Çox sağ olun. İçimdən keçən, çünki mənim deyəcək sözlərimi Kübra xanım dedi. Bilirsən, bu iş bünövrədən qalmaqallıdır, ərə gedib boşan, amma biz... Bunu geçsək dərinə, dartdıqca uzanacaq. Amma bugün biz danışmağa gəlmişik bundan ki, bu qız uşağın anası büyünləri vəkilimiz daha yaxşı bilər, dələduzluq edib, büyün o cinayət daşıyır. Ən azından niyə ölüb, nə tər olub, onu bir Allah bilir, bir özü bilir. Doğrudan şıqaf dəyib, doğrudan özü ölüb, doğrudan öldürüblər. Bunu Allah bilər, o bilər, onu biz deyə bilmərik. Amma bunun ölümündən sonra bu bilə-bilə, bunun atası bilmir, heç olmuyor, dəfində iştirak edə bilər. Əlbəttə. Heç olmuyor, aləmət gözünə girsin, aləməti qoyduq bir yerə də. Heç olmuyor, balasının dəfinində iştirak edərdir də. Onu da görmüyor. İndi gəl özümüz, Allah bizdən uzaq eləsin, özümüzü onun atasının yerində qoyaq ki, o sabah eşidəcək ki, bunun evladı ölüb, bunlar da bir ildə bundan aləmət alırlar. Özdə... Qınamaq istəmirəm, yəni utanmaq deyir ki, borcum var idi, məcbur idim aləmətə, ölmüş uşağı dizdiyim. Aydın da, mən Yasəmən xanımdan söyləmək istəyirəm. Deyərəm ki, Zavr, yəni çox çətindir, çox danışmaq olar, amma qısa konkret vaxtımız olmadığı üçün. Bu çox deməli şaxəlidir və Yasəmən xanım, eşidirsinizmi məni xəttə? Mən eşidirəm. Yasəmən xanım, uşağı harada dəfn etdiniz?
Höfsan qəbristanlığında vardı. Qəbri bəllidirmi? Bəli, sənət də var, orada yəni qeydiyyatdadır, yəni qeydiyyat alınır. Heç olmasa qəbrinin yerini niyə söyləmədiniz ki, bəs harada dəfn olunub, heç olmasa getsinlər o qəbrə? Zahar bəy, bu məlumatı, yəni ölüm haqqında məlumatı onlar yeni biliblər. Onlara da söylənilir ki, bəs Höfsan qəbristanlığındadır. Onlar tələb eləməmişlər ki, gedək ora. Dedilər, getmək lazım olanda zəyəncadıq əlaqə saxlayarak gedək. Hasan xəbər verirsən, ayın 13-ü bu xəbər gəlib. Ayın 13-ü bu xəbər almışız. Yəni 13-ü xəbər verdiyi an o uşağın qəbri haradadır, biz ora gedək dedinizmi? Biz ancaq gedəcəyik, getməyinə gedirik. Biz birinci düşdük polislərin canına ki, bu adamı tapın. Bu adamı tapın ki, uşağımız nə dəmir? Mənim niyə tapınlar, Zahar bəy, mən gitməmişəm, mən axtarışda, yəni nəyə görəm Mən yani xanımın yeri belli değildi mi? Xanımın yeri belli değildi mi? Onun padrugasının nömrəsi var. O dedi ki, mənim maraqlanır. Ama xanım bu saat rahat rahat zəng vurub bizlə danışır. Yani kaçmak isteyen insan kaçıp gizlənərdi de değil mi? Bəs padrugası niye dedi ki, siz onu məhkəməyə verirsiniz falan eləsaz, o özünü öldürəsiniz. Heç bir şikayet eləməyin. Zahar Bey, yani orada elə şeyler var ki, xanım yani özündən də yanlış üstünə qoyub deyir. Mən heç yerə qaçmıram, gizlənmirəm də. Burası onlar çox adama, ne dediğimi, adamı çox qorxudan adamlar. Sənə belə eləyərəm, sənə elə eləyərəm. Mən o insana görə, yani onlara görə mən çox nömrəmi dəyişim. Baxın, səhvləriniz, buyurun Vahid Bey'in deyəcəyi var. Vahid Bey, sualınız mı var xanıma? Zahur, məsələ burasındadır ki, mən bayaqdan bu verilişdəyəm və bu hadisəyə qulaq asıram. Məsələ burasındadır ki, ana danışır. Mən çox stres keçirmişəm, amma mən stres keçirən adamın səsini eşitmirəm. Artıq mən çox rahat, xeyr, Zahur, nə danışırsan? Evlad itirmək, gənc ananın ilk evladını itirmək Allah Taala heç kəsə qismət eləməsin. Nə danışırsan sən, Zahur? Eyni zamanda burada nənələr... Özə faciəvi şəkildə. Boşun zəhmət olmasa Yasəməni və mən yenə deyirəm, hə, ailə gəldi, biz onları efirə çıxartdıq və təqdim elədik. Burada 2 saatda yaxındır ki, müzakirə gedir. Soruşa bilərsiniz ki... Bütün sinirlərimiz də baxdı. Soruşa bilərsiniz ki, nə əldə etdik, nə göstərdi, niyə çıxartdınız efirə deyə? Bəli, bu sual haqlı olaraq hər birinizin içində yarana bilər. Biz səbəbli şəkildə bir məsələni aydınlaşdırırıq. O ailələrə mesaj olsun ki, belə ailələr yüzlərlədir ki... Övladlarını silah edirlər, övladlarını boşanandan sonra bir-birlərinə qarşı ən güclü silah kimi istifadə edirlər və nəticə etibarıyla da gəlirlər, bax, beləcə otururlar, uşaq dünyasını dəyişdi. Ortada, bəli, övladları da şikəst edirlər, artıq övlad yoxdur. Ata 5 günlük həbs kəsilibdir, atanın xəbəri yoxdur ki, övlad dünyasını dəyişibdir. Ana bir ildən çox övladın ölüm xəbərini gizlədib, valideyindən aybay alimentlər bunların kartını oturubdu və daha sonra şkaf üstünə düşür, məsuliyyətsizliyə baxın, bir məsuliyyətsizlik, şkaf üstünə yıxılır, uşaq ölür və uşağın ölümünü gizlədir. Bizim üçün ən önəmli tərəfi budur ki, niyə gizlətdin, niyə söyləmədin, nə üçün atadan, hətta buna görə aliment istədin, nə üçün son olaraq adam gəlir məhkəmə zalına ki, aliment ödəməyib, gəlib buna görə imza atmağa ki, niyə ödəməmişəm və hətta bu cəzalandırılır, tutur 5 günlük içəri gedir, hətta onda belə söyləmirsən ki, sənin övladın ölübdür. Yəni, bu qədər haqsızlıq etmək. Yasəmən, yəqin ki, dediklərimi eşitdiniz. Yasəmən. Seçdirəmiz Azbəy. Baxın, mən bayaqdan söylədim və bir daha söylürəm ki, bunca övladı gizlətmək, ölüm xəbərini gizlətmək, aliment, mən kənara qoyuram, o aliment heç o önəmli də deyil. Yəni ki, o vacib bir şey deyil, o qədər cılız söhbətdir ki, o aliment, mən filan şeyə görə gizlətdim. Amma siz gizlətmisiniz, etiraf eləyək ki, siz ölüm xəbərini gizlətmisiniz. Adam atası gəlib övladının dəfnində iştirak etməyib. Etməyibdi, niyə bunu etmədiniz? Ya heç olmasa bir vicdan... Mən özümdə deyildim, Sağur bəy. Mən həmə ərəfədim, mən çox bir vəziyyətdə idim. Mən özümdə deyildim. Mən indi-indi özümə gəlmişəm. Ona görə mən indi danışdım, yəni indi istədim bilsinlər, yəni. Onların bilməsini... Yəni sizin bir ananız zəhv vurub deyə bilməzdi mi? Qonşularınız zəhv vurub deyə bilməzdi mi ki, avalan bu qız da yaman günə qalıbdır, başımıza belə bir iş gəlibdir.
bir yığılın gəlin. Bax, yaxşı dediniz, üzr istəyirəm. Bax, yaxşı yerə toxunuz. Manat bəy, Allah sizdən razı olsun. Yəni bu dəli ola bilər, üzr istəyirəm. Ola bilər. Mən dəliyəm, mən stresli olmuşam. Bəs bunun valideyninə nə gəlir? Atasına nə gəlir? Biz görmüşük ki, ağsaqqallar ağ bir çərə qabağa düşüb, əslinə qalsa bu şeyləri həll eləməlidir. Onların borcudurlar. Ay müəllim. Burada bizcə şey var. Bizcə şey, mən belə başa düşürəm. Sadəcə olaraq atasına niyə xəbər verməyiblər? Çünki qorxublar ki, uşağın qəbrini açıb tam məlum olacaqdı, onda niyə uşaq ölübdür? Bəli. Yəni, ekskumasiya oluna bilə bilər və tibbi ekspertiziyaya gedə bilər. Yəni, siz bunu etmək istəyərsinizmi? Zahar bəy, mən sizi pis eşidirəm. Zahar bəy, mənim Vahid müəllim düz qeyd edir, mən onunla razıyam. Mənim əgər böyüklərim mənə arxa dursaydılar, mən belə çətin vəziyyətlərə, mən yəni bu cür nə dərd mən görməzdim, yaşamazdım. Uşağı kim dəfn etdi, siz mi dəfn etdiniz? Necə? Uşağı siz dəfn etdiniz? Bəli, bəli, yəni oradan göndərdilər, ekspertizadan həmən o... Kağız verdilər, göndərdilər, bəli, dəfn etdilər. Kimlə? Mənim yanı böyüyüm olmadı. Yəni, qadın, yəni, dinimizdə də belə bir şey yoxdur ki, bir qadın geçsin, uşaq dəfn etsin. Yəni, kimdən getdiniz dəfn etməyə uşağı? Şəkildə bu gedib. Bir saniyə, özür istəyirəm, mən Yasəmən xanımla danışıram. Yasəmən xanım, kim getmişdi uşağı dəfn eləməyə? Tanıdığım, bildiyim insanlar vardı ki, onlar mənə yardım elədilər. Yəni, hətta öz valideynləriniz, öz doğmalarınız belə bu dəfində iştirak etməmişdi. Xeyr, mənim nə anamla əlaqəm var, nə də atamla. Onlar boşanıblar, atam öz həyatını yaşayır. Baxın, kökündə nə dayanır məsuliyyətsizliyin? Məsuliyyətsizliyin kökündə nə dayanır? Zahir, mən siz çox pis eşidirəm. Mən söylüyürəm ki... Baxın, araşdırdıq və hara gəldik, çatdıq ki, demək ki, övlada qarşı münasibətin, soyuqqanlılığın, eytinasızlığın kökündə bir ailənin, sizin ailənizin, yəni atanızla ananızın boşanması dayanır. Yəni, kökü ora gedir, bağlanır. Biz bəzən o qədər... Bəli, mənim atamın hal-hazırlığı da vecinə deyir ki, onun 3 evladı var, 3 qızı var, heç biri ilə də maraqlanmır, öz həyatını yaşayır. Anam da hal-hazırda xəstədir, pis vəziyyətdədir, operasiyadan təzə çıxıb. Yəni, böyüyümüzün olmadığından biz üç uşaq üçümüz də, yəni çox üzüldük, bədbəxtik biz üçümüzün də həyatı yaxşı gətirməyib. Böyüyümüzün olmadığından. Bir saniyə, dinləyək, bu qadını da dinləmək haqqımız olmalı. Xanım, bir saniyə. O qadını da dinləmək haqqımı vermək lazımdır. Yəni, baxın, ən azı bu insan heç vaxt heç kimin yanında danışa bilmədiklərini milyonların qarşısında etiraf edir burada. Dinləyək adamı. Buyurun. Çox sağ olun, Zahir bəy. Yəni, həqiqətən də, mən özüm bir qadınam, mənə çox çətindir. İstəyirəm, əlbəttə, mənim də yanında böyüm olsun, anam olsun, atam olsun. Amma mən, yəni, o barədə, yəni, mən həmçə yarımamışam, yəni, o cəhətdən. Mənim atam hətta, yəni, İlqarın mənim keçmiş yoldaşımla çox üzr istəyirəm, yəni, bu ifadəmə görə. Atam, yəni, bir tutulqa arağa məni oturub satırdı, yəni. Yad insanlara ki, mənim pisliyidir, mənim qızım belədir, mənim qızım elədir. Amma halbuki o, mənim doğumu atamdır. Mənim tərəfimdə olmalıydı. Mən pis övlad olsam da belə, halbuki mən pis övlad olmamışam yani. Yasəmən, mən sizin ağrınızı əslində, Yasəmən, baxın, ağrınızı çox gözəl başa düşürəm. Əslində bu şeyləri heç vaxt insan durduğu yerdə mən durub burada heç kimi təqqir eləyə bilmərəm. Mən əgər təqqir eləyəcəmsə, özümü nadürüst aparacamsa, deməli, mənim tərbiyəmin kökündə problem var. Demək ki, mənim valideynim haradasa boşluq buraxıbdır. Və bugün sizin atdığınız addımların sorumlusu sizin valideynlərinizdir. Bir başa və bir mənalı şəkildə. Hər şey oradan başlayıb. Bir məsələləri, biz burada uşaq dünyasını dəyişdi, filan şey oldu, bu qızlar niyə çöllərə düşdülər, bu qızlar niyə belə həyat yaşadılar, bu qızlar nə üçün belədir, bugün hamı sizi günahlandıra bilər. Sən belə yaşadın, sən belə həyat yaşayırsan, sən filan yerdə bu oldun, bəşmən yerdə bəlkə bir 100 dənə belə zəng gəlir. Amma bunun kökündə nə dayanır, bu qız niyə belə yaşadı, bu qızı belə yaşamağa vadar eləyən kimlər oldu, kim idi bu qızı bu vəziyyətə gətirən? Bədbəxt eləyəm, bəli. Demək ki, biz özümüzü yenə. Yasəmən, biz sizinlə sabah görüşəcəyik və ətraflı söhbət eləyəcəyik. Bu məsələnin müəyyən başqa tərəfləri var, onlardan ötürü. Mən sizə təşəkkürümü bildirirəm. Sizlənsə məsələmizi sabaha qədər biz inşallah ki, İnşallah sabah biz yəqin ki, görüşəcəyik sizinlə. Çünki, bəli, yarım qalan məsələlərimiz var, onu müzakirə eləyəcəyik. Mən isə burada yaxınlaşmaq istəyirəm. Deməli, sizə. We'll be right back.
Beləliklə sizə müraciət edən xanıma və burada. Demək, bu insan uzun illər öncə bayaq elan etdiyim etinasızlıqlar müzakirələrimizdə biz hər zaman çıxartdığımız mövzunu məqsədli şəkildə ortaya qoyuruq və sonda bir nəticəyə gəlməkdən ötürü, bir mesaj ötürməkdən ötürü cəmiyyətə ki, baxın, belə addımların kökündə nələr dayanır. Görürsünüzmü, hara getdi dirəndi və harada getdi çıxdı məsələ. Yəni, şkaf açdı, filan şey oldu, nə oldu, nə oldu? Bunun hamısının kökündə məsuliyyət dayanır. Məsuliyyət. İstəyirik, uşaqlarla, ailələrlə. Sizi inandırıram ki, demək olar ki, 100%-nin kökündə ailə problemi durur. Bəli. 100% demək olar. Bəli. Və mən söyləmək istəyirəm. Bu da böyük bir məsuliyyətsizliyin, böyük bir məsuliyyətsizlikdir. O insan uzun illər öncə ölkəsini tərk edir. İşləmək adına, pul qazanmaq adına məmləkətini, doğmalarını, yaxınlarını qoyub çıxıb gedir. Və üstündən yarım əsrə qədər vaxt keçir. Yarım əsr az bir müddət deyil, bir igidin ömrüdür. Yarım əsr. Bəli. Yarım əsrdən sonra bizimlə sən komandası o insanı əlində bakal, keyf damaq, belə eş işrət, sanki geridə nə bir ana var, nə bir bacı var, nə bir doğma var, nə bir qohum var. Dəyərmi belə insanları axtarışına çıxmağa? Adam gedib səfalət içində yaşasaydı, tutulsaydı, nahaqdan bir qana düşsəydi, onu mən anlayardım. Amma belə insanları axtarmağa, belə insanlarla üz-üzə gəlib nə söyləməyə, hansı səbəbə biz o insanları axtarırıq? Amma biz o insanı tapdıq. Biz o insanı tapdıq. Və siz eşidəndə belə qulaqlarınıza inanmayacaqsınız. Onun doğmaları üçün dedikləri, onun yaxınlarına göndərdiyi mesajlar. Bu, doğrudan da çox dəhşətli idi. İndi isə studiyamıza bir ana gəlibdi. İstəyərdim o ananın da övladının şəkilini efirə verək. Buyurun, anam, eşidirəm sizi. Mən Bəydəmir o Elvinin anasıyam. Yox, yox. Oğlumu axtarıram. Bu da oğlunuz? Hə, bəli. Aha, oğlunuz nə zaman evdən çıxdı, xanım? Əlbə, avqustun 11-də evdən çıxıb. Aha. Gedəndə də iş adı ilə çıxıb evdən. Gedəndə dedi ki, mama gedirəm, sabah yox, bir sün Allah qoysa gələcəm, sən hə yox deyəcəm işin barəsində. 3 aydır ki, artıq oğlunuz evdən çıxıb. 3-cü aydır, hə. Hələ o gedəndir, nə bir xəbər var, nə bir zəng var. Mən də bu yerəcə gözləməyim də ondan edir. Baxın, oğlunuz Siyazəndən gəldi. Bəli, üstündə bir şəxsiyyət vəsiqəsi götürdümü, bir sənət götürdümü? Yox, mən hələ bildim şəxsiyyət vəsiqəsi özündədir. Sonra ancaq cibləri zat yoxlayandı, gördüm bir cibindədir. Aha, şəxsiyyət vəsiqəsini də götürməyib? Yox. Hara gedirəm işləməyə söylədi? Bakıya. Bakıya işləməyə gəlirəm söylədi. Aha. Sonra üstündən keçəndə bir telefon bağlantısı oldu mu oğlunuzla? Yox, yox, heç bir şey. Getdiyi gündən ta bugünə qədər heç vaxt zəh vurmayıb sizə? Heç bir xəbər olmayıb. Ya bir 5 gündən sonra narahat oldunuz mu, zəh vurdunuz mu telefonuna? Telefonu yox, telefon işlətməyə xoşlanmış. Telefon işlətməyə xoşlanmış? Niyə? Yox, telefon işlətməyə. Evlidir mi, subaydı mı oğlunuz? Subaydı. Evləndirmək istəyirdiniz mi yoxsa? Hələ, böyük qardaşın toyu nələ təzə eləmişdiyi də, dedim, bir az keçsin, səhərcində Allah qoysa eləyəm. İstəyirdi mi ki, evlənsin? Yox, yox. Və söylədiniz ki, bir az gözlə dedim, ona görə. Yox, mən özlüyümdə deyirdim də, hələ şey eləyirdim ki, bir az keçsin, səhərcində Allah qoysa toyu eləyərək, evləndirək. Deyirdi, əşi, evlənmək nə deyə, mən evlənmək istəmirəm, lazımdır. Neçə yaşı vardı söylədiniz oğlunuzun? 24. 24 yaşı var. Ya, polis idarələrinə müraciət etdiniz mi? Hələ bir gəl, sentyabrın 27-sində, Siyazan polis idarəsində. Üstündən bir ay keçəndən sonra? Hə, bir ay da gözləməyim, ondan ötürü oldu ki, dedim, evdən çıxanda dedi ki, iş dağcı gedirəm. Ona görə gözlədim, dedim, bəlkə mində işləyəcək, sürpriz edəcək, nəsə uşaqdır da, ona görə. O bir ay da onu üçün gözlədim. Aha. Kübra xanım, çox belə qəribə baxışlarla baxdı xanıma. Bilirsən niyə?
3 ay evladı itən ana kimi danışmır. Mən ona görə onu narahat elə bir çox narahat. Əvvəla o əgər oğlan əgər 2 gündən sonra dedi sənə 3 gündən sonra gələcəm. 3 gündən sonra sən onun şəkillərindən bütün polislərə müraciət edibmi? Bir aydan sonra. Bir aydan sonra. Gərək 3 gündən sonra verəydim. Polis də bütün polis respublikamızda həmin dəqiqə axtarışa verilsin oğlun. 3 aydır. Bilsən, bilirsiniz Kübra xanım, neş vermədik. O evdən çıxanda dedi ki, mama iş dalıcı gedirəm. Mən dedim, indi maşallah böyük uşaqdır, özü balaca dedim, 24 yaşı var. Bir ay gözlədi. Ona görə bir ay gözlədi. Baxın, oğlunuzun üstündə bir 5-10 manat cibli pulu var mıydı? Hə, var idi. Nə qədər pul vardı üstündə? Onlar da bir 10 manat. Nə qədər? 10 manat. 10 manatla adam Siyazəndən durub Bakıya gəlir ki, iş dalınca gedirəm. Bir soruşdunuzmu ki, baxın, məsuliyyətə gəlirik yerə. Bir soruşdunuzmu ki, oğul, səni 10 manatla kimin qapısına gedirsən? Hara gedirsən? Kim sən işə düzəldəcək? O işə düzəldən adamların adı, nömrəsi, telefonu varmı səndə? Getdiyin ünvan haradır? Harada yatacaqsan? Dedi ki, sabah yox, bir gün gəlb hamısını içəm sənə. Xanım, 10 manatla bir gün belə dolanmaq çox çətindir. Yəni, 10 manatla oğlunuz evdən çıxır. Bir valideyn kimisi söyləmədinizmi ki, oğul, sən 10 manatla gedirsən, ha, bə sən bəs yemək pulun var, yatmaq pulun var, sən bunları hardan alacaqsan? Soruşmadınızmı? Elə işte, Siyazəndən Bakıya yol pulu eləmir 10 manat. Alo. Sizə söylüyüm ki, siz sabah Siyazənə getməyin. Burada qalın. Yaxşı mı? Sizə xəbərimiz olacaq.